Beşiktaş'ın borcunun 2 milyard 961 milyon lira olduğu açıqlanıb. Müşahidə Şurasının sədri Feyyaz Tuncel Beşiktaş'ın Vodafone Parkında 2020-ci ilin idarə heyətinin ilk iclasında maliyyə məsələlərinə dair məlumat verib. Ümumi borcun 3 milyarda yaxın olduğunu açıqlayan Tuncel 604 milyon 288 minin dərnək və dərnəklərə bağlı şirkətlərə aid olduğunu və 2 milyard 357 milyonun isə Beşiktaş Futbol İnvestisiya Sənaye və Ticaret Qurumuna aid olduğunu bildirib.